Bismillahirrahmanirrahim. Selam, selam. Vaktiniz hayır olsun bala. Necəsiz, yaxşısınız, başınıza dölənsin ana. Dünəndən bu yana neynisiz bala? Bək, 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 bək. Xoş gəlibsiz. Tehran'a da selam. Kurban kəsim hamıca bala. Selam, selam Zeynep Hanım. Sağ olasın. Necəsən, yaxşısan? Kurban kəsim. Merağıya da selam. Atıfə xanım, keyfin necədir bala? Xoş gəlibsiz, hamınız xoş gəlibsiz. Allah hamınızdan razı olsun bala. Qurban olum, hamınızın başına dönsün Həcər ana. Bəh, bəh, Rudubara da səlam. Niyə varam da, mən də yaxcıyam Allah. Razı olsun sizden bala. Ve Duxaniye dalına da selam. Bizim kadın məntəqə dura. Haa. Kızım yaxdı sanat. Ve başağın dönem. Muğana da selam. Yaxdı eləyirəm bəh. Fəqət xanımlara selam vereceğim. Gözün çıxsın. Eləkə selam, Tehran'a da selam, Azərbaycan'a da selam. Bütün Azərbaycan ölkəsindən izləyənlərin hamısına selam. Xoş gəlmisiniz. Bəh bəh, Maçuya da selam. Kurban kəsim, ana başağın, mən də darıxmışam. Biləyəm, səlam Fatımə balam, Əfsanə balam, Səkinə ana. Kurban olum sizə bala, kurban olum sizə. Allah sizin sayənizi kəsməsin bala başımızdan. Bəhbə Kəlibərə də səlam. Naxçıvana da selam, Sumqayıta da selam, Gəncəyə də selam, Bakıya da selam. Bəy. Bəy, siz də adamsız bəy, mən nə deyirəm ki? Bəy, bura Nuhun gəmisi deyə ki, hamımız adamsız balada bəy. İhsan ağa, kim dedi siz adam deyəsiz, başına dölənim. Selam nedə balam? Kurban olum. Allah sizi de selamet eylesin. Binaba da selam. Şükür Allah'a, şükür Allah'a. İnşallah yolları açılır. Bir haber geldi. Yolları açılacak. Qoy görək 20 gündən sonra. Sağ olasan Atina xanım. Xanım Radı Mert. Ağa İrəc Tahiri. Xoş gəlibsiz. Ağa Sina. Və bula kişi dəri, Diyarbatlara səlam. Və bula kişi adı dəri, Sina, İrəc, İca, Mətin. Bula kişi dəri, mən deyirəm. Səlam Günəşli xoy. Səlam Fəribə xanım Sabir Təbrizdən. Mən bacım, necəsən, yaxdısan, Allah səni saxlasın. Səlam gəlin. Fatıma xanım, inşallah yolları açılsın bala.
Məndən duva istəyiblər. Qoy əvvəldə mən bir duva eləyim. Allah, məndən istəyiblər. Əllərinizi götürün göyə bala. Bunu deyirəm, qəşək duvadır. Hər kəsin Allah ürəyində gizlin dərdi var. Heç kəsə açıb deyənmir. Allah, özün onlardan baxəbərsən. Özün onları Allah, özün o dərdlərə dərman elə. Amin. Həsən ağa Hacizadə, eləyək əsələm. Qurban kəsim, başıza dölənim. Aydın ağa, bilmirəm buradasan ya yox, sənə də səlam. Amin Allah, amin. Səlam Fatimə balam, Həmədanla. Bəh, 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 bəh. Ağa Mustafa, Xətcə xanım, qurban kəsim, Nima balam, Makudan. Ağa Əmir Rıza. Başan dilə, varam da, niyə? Gələcək, sinova da gələcək. Səlam, Amehdi Culfadan. Eləyək et, səlam, Əkbər ağa. Azər şəhərə də səlam. Allah, özün kömək ol, Allah! Aycın xanım, necəsən? Allah sizi saxlasın. Ora haradır əsb-i fuşani? Təzəyişi deyirəm, valla. Qurban kəsim, Xətcə balam. Allah səndən razı olsun. Səlamət deyin. Miyat ol da, Tehranda qoyunadan zatdan miyat ol. Başan dilən. Çaypariya da səlam. Qərəz yadına da səlam. Ami Səccad. Asiyyət, başağın dönərim, cəddən qurban olun. Ərəs bağıra. İşimiz qutuldudan, deyirsiniz Nəxşan qom qabağına bir dənə şəhərlərin adını deyin. Böyün elə heç iş görməyə, hə? Qurban kəsim sizə. İranın hər yerinə səlam. Bütün güney, quzey, oyan, buyan, Azərbaycan hamısına səlam. Hə? Astarıya da səlam. Səlam Nəhsin xanım, Türkiyəyə də səlam. Meynirəm, ey nəhdudunu gecən ta, kör milçəyə. Sağ olasın, gözəl gözlərinlə baxırsan. Böyüm bir dənə qonağımız var, qoçum gələcək. Kaprızım yana yana, ot düşüb şirin cana. Kaprızım yana yana. Mənə xətti çeşməl, bax. Xətti çeşməm qutulub. Kerim pudrum qutulub. Olaydan alacaq. Neyləm du deyinə? Bəh. Kaprızım yana yana, ot düşüb şirin cana. Kaprızım yana yana, ot düşüb şirin cana. Bir ay çəkim ürəkdən ay bala, qalasan yana yana. Bir ot çəkim ürəkdən ay bala, qalasan yana yana. Səlam Naz Türk xanım. Dağlarda çiçək, ay gülə batım. Hamıdan görçək, ay gülə batım. Doldur veriçək, ay gülə batım. Hey, hey, hey. Səlam Cavad Türk, səlam Cavad Türk. Cavad Türk, səlam bu üç dəfə. Sən məni çeçəl elədin, Cavad. Qurban kəsim, əfsanə valla, yaxcısan. Hmm.
Dağlarda çiçək, ay gülə batın, səlam, səlam Suheylə xanım. Xoş gəlibsən, küçmə bala, küçmə. Yox bala, mən məsnu iki pizzat qoymayam, şərə yatma. Elə kəs səlam, xoylu qardaşımız, ağa Məhəmməd, bir həmta, maşallah. Almanlılara da selam. Bütün Avrupa'dan izleyenler, Amerika'dan izleyenler hamımızın başına dönen hamımız mən gözümün üstündə yeriyiz var. Qalxızın, qalxızın, qalxızın. Selam, selam. Rüqəyyə balam, Rüqəyyə xubi. Çetori ana? Ana çəndənə xubi? Çotori? Səlam verirsin xanəvadə, madər. Xuda səlamət bukun inşallah. Qurban ətə bir çəsbanəm. Eləyəkə səlam Meşkin şəhərdən. Bəhbə, Akül Məhəmməd, xoş gəlibsiniz, xoş gəlibsiniz. Əmirə xanım, Nəsrin xanım, Nazənin Zəhra balamdı. Qurban kəsin, boşluq gözləyəzlə bax, bala. Tərənnüm xanım, xoş gəlibsən. Qurban oğlum, xoydan söyəndə, mən də sizi söyürəm, bala, mən də sizi İstəyirəm də bə. Şervin xanım, gəlibsiz bir pəyam verin. Gəlməyəcəksiz mənə deyin. Mənim qərəbalam indi oturub ha. Qərəbala, başmaqların yağlaram. Qərəbala, üstünə gül bağlaram. Qurban kəsim, ağam Mustafa. Bək, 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 bək. Sağ olasınız, bala, yaxdıyam. Şervin xanım, əgər buradasan mənə bir 5-6 dənə qırmızı qəlbidən. Səlam, bala, mənim aşqım, mənim başımın tacı, ürəyim. Xoş gəlibsən, Sara Sevin. Salam ağa Səid. Sinova da buralarda indi tapılıb gəlib.
Hey vay Allah, özün kömür. Allah, özün kömür yok. Allah. De, kız bir vaxt gəlir evə. Anası deyir ki, balam, bəs sən hardadın deyə ki. Niyə bir vaxta qalıbsan? Kız çox eşikdə qalmaz, ayıbdır. De al, ana, bir oğlan düşmüşdü dalımıza. O köpək oğlu da çox yavaş yavaş gəlirdi. Ona görə yubandı. Başa daş salım. Sənə mən nə deyim? Sənə mən nə deyim? Və Allah da bu kız harda kaldı? Ben niye görmürəm bunu? Salam ağa Taymaz. Kurban Kasım. Bek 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 Sinuva bek bek. Mənim bir dənə qonağım var idi. İnşallah, inşallah. Güllənsə qoy göm. Gələcək oxuya. Qoy görək, gül desə. Sinova, how are you? I have a guest. Please wait. If she don't can't come, I invite you. Sinova, sənə böyük günüm var. Sənə böyük günüm var. Sənə böyük sözlər hazırlamışam. Motor qoyacaqsan yerə, Sinova. Sinova. Qalxızın, qalxızın, qalxızın. Salam Qaradağa. Salam Qaradağa, Azərbaycanın bir şəhsə Qaradağa. Allah onları saxlasın. Elə bir gələnmədi bizim bacımız. Şerbin xanım, varsız ya yox? Mən Sinovanı gətirim. Salam ağa Tağır. Günaydın. Vay, maşallah Sinova, günaydın. Günaydın sizə də. Bizə burada gecəniz xeyirdir. Təbliğə təşrif gətirin dairəkdə. Məsələn, nasib illə yağlan sonra. Elə beləsi təbliğ olmaz ki. Sinova, gəl, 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 gəl. Sinova, gəl, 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 gəl. Oh, hello, how are you? I am grateful. That's my mother, my mother. Oh, hello, how Back. you? Back. What? What? What is name? What's your name? What's your name? Oh, Lydia. Lydia. I don't listen.
Lydia. Lydia. Her name. Lydia. Lydia. Lydia Hanım. Lydia Hanım. How are you, Lydia Hanım? Allah senden razı olsun. Oh. Ha. Thank you. Yes. Thank you for coming, Lydia. He said, thank you for coming. Thank you. Thank you. Thank you. No, God, for you. Allah razı olsun. Anasıdır. Allah özür. Thank you. Allah özür. Allah anasını sakla Sinuba'nın. Allah. Sinuba. Yeah. Günaydın. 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 Günaydın, günaydın, günaydın. İyi akşam. Günaydın, ne mena diyeceksin, kalmayacaksın. İyi akşam, iyi akşam. İyi akşam. İyi akşam. İyi akşam. Thank you, thank you. You're welcome, iyi akşam. Lydia, Lydia, his name is Lydia. Hajar, Hajar. Hajar, Hajar. Oh. Hajar. Hajar, yeah. Thank you. Thank you for coming in my dive. No problem. Thank you all of my to speak with you. Thank you for all of my followers. All of my followers love Sinova and Sinova family. I thank them for loving Sinova because I love Sinova too. He's my fun. And I'm grateful to God for him. Bilmirəm ki, nə deyirsən, bala başandılan. Bilmirəm ki, ağız açıqlanırsız, nə bilmirəm. Sən ağzın yumuqsan, mən nə biləcəyim, başandılan. Bəh, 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 bəh. Maşallah, maşallah. Allah bir bizə çox görməsin, bala. God bless you and your mother. Leighton, Leighton. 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 Want to see? You want to see what? Leighton. Can you see me, Leighton? Is this your dance? Yeah. Is that your dance? Yeah, sure. Dance. Yeah, awesome. Yeah. Is this your dance like this? My. Yeah. Oh. Back. You are dance, huh? No, khudum chishmishim, kustani qatan oğlan, giderem, gelmerem, gelmeni qaytar oğlan. Noxudum çişmişim, küstəni qatan oğlan, gedərəm, gəlmərəm, gəlməni qaytar oğlan. Bu dərə dərin, dərə sular dərin dərə, bu dərə dərin, dərə sular sərin dərə, yardan cavab alınca yalvarmışam min kərə. Noxudum çişmişim, küstəni qatan oğlan. Thank you, thank you, thank you. Leysin, Sinova, thank you. Your mom is very very nice dancing. Thank you. Back. Yeah, Sinova. Back. Are you ready for classroom? Yeah. Let me go. I got to okay. Words on my mom here. I'll be right back. Sinova, ailəliklə gəlib. Thank you, Sinova. Yeah, my mother come visit me. Allah sağla. God bless your mother. Allah özün sağ. Allah. Okay, Sinova. Okay. Are you ready? Yeah. Okay. Yel asipti. Yeah, asipti. Dam duvarı yıxıbdı. Dam duvarı yıxıbdı. Buğdaları. Buğdaları. No, buğdaların. Buğdaların. Sümbülləri çıxıbdı. Sümbülləri çıxıbdı. Buğdaların sümbülləri çıxıbdı. Buğdaların sümbülərin çıxıbdı. Oh, no, no, şı, sı. Sı, yes, sı. Okay. Buğdaların sümbülləri çıxıbdı. Buğdaların sümbülləri çıxıbdı, yeah. Sümbül, sümbül. Sümbül, sümbül, no. Sü.
Buğdaların sümbülləri çıxıbdı. Buğdalalar sümbüllərin çıxıbdı. Okey. Bütün bəla gəlir. Bütün yerlər yer göydən Allah. Bütün bəla gəlir. Yer göydən Allah. Bütün bəla gəlir yer göydən Allah. Bütün gözüm gəlir. Yer göydən Allah. Sel də gəlib dəlik deşiyi tutubdu. I teach her. They want to see again your mother dance. Okay. Please wait, Sinova. Please wait. Mom. We Sinova. Please wait and my classroom and your mother dance. Okay. Sel de gelip. Sel de gelip. Dalih deşiyi tıxıbdı. Dalih deşiyi tıxıbdı. I for it, Tony. Aferin Sinova. You are good this night. Bülbül gecə gündüz. Bülbül gecə gündüz. Ah fəğan edər. Ay fəğan edər. Sevdiyi gül. Xar əlinə düşəndə. Xar əlinə düşəndə. Xara çatdım da. Okay. Xar əlinə düşəndə. Ambulans. O dünya gözəli. Gözümüzər gözəli. Ağlayar gedər. Bir dil bilməz. Yaşasın Hasan. Yar əlinə düşəndə. Yaşasın Hasan. Yar əlinə düşəndə. Yediyi süfrədə. Mənə? Yediyi süfrədə. Nanı bəyənməz. Bəyənməz? No. Bəyənməz. Okay. Arıdan çəkilən. Şanı bəyənməz. Sultanı bəyənməz. Tanı bəyənməz. Görməmişin var əlinə düşəndə. Gözməmişin var əlinə düşəndə. I'm good this night. Salam arz edirəm. Xanım Məryəm Məhəmmədzadə, sizi də gördüm. Xoş gəlibsiniz. Mobli koleksiyoner ağa Xətay, xoş gəlibsən. Xeyir işinizdən mübarək olsun. Bizi də çağırmayıbsınız. Yasashi collectioner. Telefono. Collectioner mobile. Yes, collectioner mobile. Telefono. Best. The best telephone. The best telefonos. The best. Ha, de başa düştük 50 dəfə demədi. 5 dəfə. Zır tapartam, bir tıkır. 80 dəfə deyəcək. Salam ana, salam.
Salam, mənim cirimorum. Hoş gəlir. Salam, salam. Yetim qalasan. Qara gözlər sürbəli. Qara gözlər sürbəli. Dərdindən oldum dəli. Dərdindən oldum dəli. Və sən harda qalıbsan? Və sən hatın qalıbsan? Ya sev, ya öldürmə. Ya sev, ya öldürmə. Okay. It is a new song. Oh. The new song name is Tovlama. Repeat Tovlama. Tovlama. Tovlama, tovlama, tovlama gəli. Şamama, məndədir oynama gəli. Tovlama bala, tovlama, tovlama gəlin. Şamama, məndədir oynama gəlin. Okay. Please be ready for new song. Bu dərə başdan gəlir, tovlama gəlin. Bu dərə başdan gəlir, tovlama gəlin. Salam Cəmil. Bu dərə başdan gəlir, tovlama gəlin. Bu dərə başdan gəlir, tovlamaz bəli. Hüzülüb daşdan gəlir, tovlama gəlin. Hüzülüb daşdan gəlir, tovlamaz gəlin. Oğlan qızım dərdindən tovlama gəlin. Oğlan qızım dərdindən tovlamaz gəlin. Durub o başdan gəlin, tovlama gəlin. Ulub durmaz da gəlin, tovlamaz gəlin. Tovlama bala, tovlama, tovlama gəlin. Tovlamaz bala, tovlama, tovlamaz gəlin. Şamama, məndədir oynama gəlin. Şanama, nədir dedi, tovlamaz gəlin. Okey Sinova. Gedirəm yol yara. Gedirəm yol yara. No. Gedərdim yol yarası tovlama gəlin. Gedərdim yol masiri tovlamaz gəlin. Tapdım bir gül parası tovlama gəlin. Tapdım bir dalası tovlama gəlin. No. Gəlin. Tapdım bir gül parası tovlama gəlin. Tapdım bir tolası tovlamaz gəlin. Nəmənə tulası? Tapdım it tulası? Tapdım bir tovgəlin tovlamaz gəlin. Qar gər gür, gər gər gör. Özündən soxsan hesaba Sinova. No, it's not it. Tapdım bir gül parası. Tapdım gül parası. Tapdım. Bir gül parası. Tapdım bir gül parası. Salam Bita bala, necəsən, yaxsan? Ələn gördüm sən. Tapdım. Tapdım bir gül parası. Tapdım bir gül parası. Tovlama gəlin. Tovlama bala, tovlama, tovlama gəlin. Tovlama bala, tovlama bala, tovlama gəlin. Şamama. Məndədir ağlama gəlin. Şamaman, məndədir tallama gəlin. Göbərçin havadadır. Usmir yox, yuvadadır. Yarım çıxıb gedibdir. Ələrim yuvadadır, malan, ələrim yuvadadır. Ələrim duvadadır. Ey vay. Ey vaş məlan, ey vaş. Bu duruyam yalan, ey vay. Ey vay. Ey vay. Ey vay. Ey vaş məlan, ey vaş. Bu dünya yalan, ey vaş. Ey vay. Ey vay. Ey vaş məlan, ey vaş. Bu dünya yalan, ey vaş. Sinova, please
Please learn, continue from song. Learn and continue. Ağaçta püste mene. Ağaçta püste nene. Ağaçta püste. Cemil Bayrami. Cemil Bayrami. This song singer. Yaşasın. Okay. Cemil Bayrami. Yaşasın Cemil Bayrami. Cemil Bayrami. Selam Hanım Ermeğan. Yaşasın Cemil Bayrami. Ağaçta püste mene. Ağaçta püste mene. Püstememe yok. Ağaçta püstememem. Ağaçta püstememem. Püste ne de? Mene ne? Selam arzu. Ne mene? Ağaçta püstememem. Ağaçta püstememem. Nemem yok, menem. Ağaçta püstememem. Selam akıbet beyefendi. Tamam mı? Ağaçta püste menem. Ağaçta püste menem. Dibinde hasta menem. Dibinde hasta menem. Verseler öz yarımı. Verseler öz yarımı. Beheşti istemerem. Beheşti istemerem. Okay, now you are learning now. Okay, repeat without me. Ağaçta püste nene. Nenem yok. Nenem püste olmaz. Menem. Ağaçta püste menem. Nenem. Dibinde. Dibinde. Püste nenem. Soğuşturma dede. Dibinde hasta menem. Dibinde hasta menem. Okay. Repeat from first. Ağaçta püste menem. Dibinde hasta menem. Verseler öz yarını. Verseler öz yarını. Beheşti istemerem melan. Beheşti istemerem melan. Beheşte iz. Beheşte iz. Temerem. Ey boş. Melan ey boş. Duruyam yalan ey boş. Ey boy. Melan ey boş. Bu dünya yalan ey boş. Okay. Ağaçta püste menem. Ağaçta. Dibinde hasta. Dibinde. Menem. Verseler öz yarımı. Karan karşıysan ne var? Verseler öz yarımı. Aha. Verseler öz yarımı. Beheşti istemere. İsti istemere. Beheşti istemere. Beheşti istemere. Aha, niye ağrımda beheş istemere? Niye yavaşlamış? Filiz. Ey boy. Ey boş. Melan ey boş. Bu duruyor yalan ey boy. Okay. Sinova, please repeat this word. Kızıl gül əsdi neynim? Kızıl gül əsdi neynim? Səbrimi kəsdi neynim? Səbrimi kəsdi neynim? Dodaq şirin, dil acı. Dodaq şirin, dil acı. Mən belə dostu neynim? Mən belə dostu neynim? Özüm kömək ol, Allah. Hacı, hold on. My charger, ha. Hold on. Okay, I'm bait. Oh, man.
Are you okay? Ciddi cennet, ciddi ciddi cennet. Hor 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 hor. Nemlemene gelet eliyende yalandan kuşunu bahane. De kuşumun şarjı kurtuldu. Valla her kimin adın cahitisi, çifti çahitli cahitmeyi olmaz. Üç de kurban cahitimizde. Yani o da amadı ola, dəmdəşah ola. Cəmili cahitimizde. Cəmili oturup orada ben cahitimizde okuyam. Gerek qabaqdan amadı ola, həməhəng ola. Elə oturublar orada filan kası cahitimizde. Baş üstü. Elə bir restorandı bura. Mənə sos cahiti, izafə çörəfi. Ay bir şey lazım izləyəni. Sağ olasınız ağa Şahin. Başladı da. Hem bir geldim bir baş vurdum. Ha ben ne bileyim hiç ne yapayım başladı da. Vallahi ben de pus koyarlar kalamına. Derim soyulup da. Vallahi Cemil yalan değil ha. Yalan deyirəm denə yalan deyirəm. Salam ağa döktür. Əm kulağa hoş geldiniz. Yaxşısınız. Salam. Salam Məhəmməd Hüseyin. Nuşabi ağzımı vurmuşam. Yoxsa tarif elər. Aha. Geldi yarın naməsi. I'm back. Okay. Are your phone okay? Yeah. Sinova, please charge your phone and come to life. Okay. Lazım da tatında horon horon eleme. Horon horon. Uzun burun. I promote my career. My career. I'm a singer, so I promote all nights. Başa düşürəm də, başa düşürəm. Sən düz deyirsən, amma mən başa düşürəm. Sinova. Yeah. Now, please repeat this. Okay. Uşaqlar. Bu şeirlər ki oxuyuram, bunlara Azərbaycan dilində deyərlər dodaq dəyməz. Dinova, I say for you the song that my lips, okay, don't be near, okay. Okay. Bu şeir dodaq dəyməz şeiridir. Heç dildə bu yoxdur. Bu şeiri oxuyacağıq. Axıracan dodaqlarımız bir-birinə dəyməyəcək. Okey. Gəldi yaz ayları. Gəldi yayları. Başlandı da. Gəldi yaz ayları. Gəldi yaz ayları. Ha, that's dope. Geldi yaz ayları. Geldi yaz ayları.
Hasret çeker haç. Hasret. Salam ana. Aşk. Hasret çeker haç. Hasret çeker haç. Deyir neysan gələ ayağa yağa. Neysan gələr ayağala. Ayağala yox. İni bak. Gəldi yaz ayları. Həsrət çəkər xaç. Okey. Deyər neysan gələ. No, no, no. Repeat this. Repeat this sentence. Deyər neysan gələ. Ya neysan gələr. Ayağa yağa. Ay, ay Allah. Ağlama bala. Bir əm kəbrət. Duysun nəri. Lənət şeytana de. Lənət. Yaş vurma. Dur. Lənət şeytana de. Lənət şeytana de. Şeirdən əl çək. Şeirdən əl çək. Şeytan səni salar. Şeytan səni salar. Ayaq ayağa. Ayaq ayağa. Ay sağ ol. Səyyad dəyyalarda. Səyyad, səyyad ayaq. Səyyad dəryalarda. Səyyad, səyyad dərqa. Alar cəngələ. Alar cəngələ. Səyyad dəryalarda. Səyyad dəyyandalaga. Alar cəngələ. Nasrin, not funny Nasrin. Not funny Malika, not funny. Bak mənə yetim qalmıyasan. Şeyr oxuyanda bak mənə. Orada şılağı oxuma ki. Nasrin, Hafızrin, Məsumət, Rüqəyyə. Bak mənə, see me. Okay. Səyyad dəryalarda. Səyyad dəryal qarqa. Qarqa özünsən. Qarqa rücüsün. Dəryalarda. Dəryalarda. Aha. Alar cəngələ. Alar cəngələ. Həsrət çəkər. Həsrət çəkər. Çiskin gələ cəngələ. Çiskin gələ cəngələ. Çiskin. Çiskin. Aha. Çiskin gələ cəngələ. Çiskin gələ cəngələ. Aha. Əzrail sinəni çəkər. Çəngələ. Bayım, çiçinləri təçər çəngələ. Tu səmin mücəhəsini o bak. Tu. Əzrail. Əzrail. Sinəni çəkər çəngələ. Sinənim çəkər çəngələ. Yətən masa. Qəssal qisas eylə. Again. Qəssar qisas eylə. Qəssar qisar qisas. Qəssar qisas eylə. Qəssar qisar eylə. Ey ağa, ağa. Ey ağa, ağa. Geçən gəncə gər eykəhdi, gər dişi. Hacar, hacar, hacar. Keçən gəncər. Keçən gəncər. Çeçər yox. Çeçər. Çeçər. Çeçər gəncər. Çeçər gəncər. Gər erkəkdi, gər dişi. Gər erkəkdi, gər dişi. Gər erkəkdi, gər dişi. Gər erkəkdi, gər dişi. Dəlləh çağır. Dəlləh o çağır. Dəlləh çağır, çəhdirəcən gər dişi. Last time I saw her. Dəlləh çağır. The last time I saw her. Özündən niyə sözmüz izah edərsən? The last time I saw her. Dəlləh çağır. The last time I saw her. Dəlləh yox. Dəlləh. Dəlləh nədir? I saw her. Ah, dəlləh çağır. The last time I saw her. Niyə öz-özən deyirsən, sen ama mənim niyə əsab varmı o deyirsən? Başladın. The last. Üzən gücün.
Baba derler. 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 O sıyır niye soktan oran? Derler. Derler. Tahir. Tam sahır. Tahir. Tahir. Derler tahir. Derler tam sahır. Aha. Sahır yok tahir. Derler tahir. Derler tam sahır. Tehdir edən dərdişi. Tehdir edən dərdişi. Aha. Qəzanın qədəri. Qəzarim qəzanın. Tərxin gərdişi. Təxrim dərdişi. Təxrim yox. Tərxin. Təxir. Aha. Qəzanın qədəri. Tərxin gərdişi. Təqahim. Təqar... Bax, mənə bir özünü itirmə. Bax, belə özünü öldürürsən. Qəzanın qədəri... Qəzarin... Qəzari... Aha, çərxin gərdişi. Təxin dərgisi. Sərsəri tez salar. Sərsəri tez salar. Ayaba, ağa. Ayalın, ağa, ooo. Aa, okey. Ələskərdən. Ələskərdən. Çəkilərsən. Təkil... Ayana. Çəkilərsən, ayala. Sırr işini. Sırr işini. Nahaq saldın ayana. Nahaq saldın ayana. Çırağın ki. Çırağ... İlahidən ayana. Çırağın için. Çırağın ayana. Ehtiyacın nədir? Ay ağa, yağa. Ehtiyacın nədir? Ay ağa, ayana. Aha, ay ağa, yağa. Ay ağa, ayana. Ay yağa, yağa. Ötür onu, koy bir tane. I say it any easy for you. Çiçək çiçəklikdə çiçəyə gedər. Çiçək çiçəklikdə çiçəyə gedər. Çiçək çiçəklikdə çiçək çiçəklikdə çiçəklidir. Çiçəklidir. Çiçəklənir çiçək çiçək içində. Çiçəklərin çiçək çiçəklidir. Çiçəklənir çiçək çiçək içində. Çiçəklərin çiçək çiçək içində. Barikalla. Aferin. Okey. Aferin Tony. Aferin Tony. Gül çiçəyə. Gül çiçəyə. Çiçek güle. Çiçek güle. Gül çiçek. Gül çiçek. Okey. Gül çiçeğe. Çiçek güle. Gül çiçek. Gül çiçeğe. Çiçek çülteye. Gül çiçek. Öter çiçeklikte çiçek içinde. Öter çiçeklikte çiçek içinde. Öte çiçeklikte çiçek içinde. Öte çiçeklikte çiçek diyor. Dere çiçeklikte dere çiçek çiçeklikte dağ çiçek. Hacer, hacer, hacer. Dere çiçek. Dere çiçek. Are you not çiçek? Çiçek means. Çiçek. Çiçek is flower. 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 Dere çiçek, çiçeklikte dağ çiçek. Dere çiçek, çiçeklikte dağ çiçek. Çöller çiçek, çiçeklikte dağ çiçek. Çöller çiçek, çiçeklikte dağ çiçek. Geceler koynunda sarı ağ çiçek. Hacı, hacı, hacı. Geceler koynunda. Geceler kolunda. Geceler koynunda. Geceler, geceler kolunda. Sarı ağ çiçek. Sarı ağ çiçek. Selam aleyküm.
Salam Asomi, salam. Yatır. Yatır çiçekli de. Yaktım çiçekli zat. Çiçek içinde. Çiçek içinde. Okey. Ha? Susan çiçek. Susan çiçek. Susan çiçek. Susan çiçek. Reyhan çiçek, gül çiçek. Reyhan çiçek, gül çiçek. Hmm. Kuşlar okur, sedasına gül çiçek. Kuşlar okur, sedasına gül çiçek. Ağlar olur, cenazesi gül çiçek. Allah olur, tarazın gül çiçek. İki çiçeklikte çiçek içinde. İki çiçek, çiçek çiçek içinde. Deme ne? Sino bak. Yeah. İtir, itir çiçeklikte çiçek içinde. Kırıldı ama de kutuğa. İtir. İtir çiçeklikte çiçek içinde. İtir çiçeklikte çiçek içinde. Yalansı çiçek çıxatsın inşallah səhərə. Çiçek çıxatsın inşallah masallar azra Allah kovuz Allah. Ona demə də. Ona demə də. Yenə başlama Sinova. Başlanın Hacı Ana. Həm başlayacaq. Haa. Feritoni, ay Feritoni. Sen bak. Ay Feritoni. Sen bak. Sen bak. Yuhu. Kırıldama neye gülürsen. Deyirəm, iter, iter çiçeklikte çiçek içinde. İç. İter çiçeklikte. İter çiçeklikte. Çiçek içinde. Çiçek içinde. Okey. İter çiçeklikte çiçek içinde. Çiçek. Tuldu getdi da, bunun bir çatı neyi vardı? Hı? Bunun çatı neyi vardı? Aaa. Aaa. Deysen böyle. Dek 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 dek. Sen diyenler değil. Hmm. Dilim, dilim dilim olasan. Dilim, dilim dilim olasan. Dedim. Deme. Dedim deme. Salam Hasan, salam. Dilim, dilim, dilim olasan. Dedim deme. Dilim, dilim olasan. Dilim deme. Aa. Aa, ara. Demir sence de. Dilim, dilim, dilim olasan. Dedim deme. Dilim, dilim olasan. Demen deme. Hı? Hasan taş. Ben ozu deyre. Salam. Kime salam beysen? Bak mene bak. Dilim, dilim, dilim olasan. Dedim deme. Dilim, dilim olasan. Dedim deme. Dilimden birin sağlısan bak. Dilim, dilim, dilim olasan. Dedim deme. Dilim, dilim, dilim olasan. Demem deme. Okey. Sinova mas. Dilim dedi. Dilim dedi. Salam Masumi, salam. Ben demirdim. Dindirdiler mi? Dedim mi? Dindirdim, dilemem mi? Ata anan dehdet. Öl eyvay sen beni boğarsan. Eyvay sen beni boğarsan. Zehrim var eyvay. Zeh. Kör eyvay. Kör tusun. Tesbe eyvay. Tu senin üzerin var. Yetim yu. Sen yetim yu. Yetim. Salam yetim. Bak mene kulağa suyu ne deyirəm? Ne mene hukuk buldu sen gene? What is it? Kapı. Zahrıma. Karpuz dağ ol. Gülmeme bakma. Ay çameli o çatıran. Dilim, dilim, dilim olasan. Saç o yana. Ne mene adı? Kertenkele yiysen? Oh, okay, okay, okay. Gülmedim ama o şey demedim sahne. Dilim, dilim, dilim olasan. Dilim, dilim, dilim olasan.
Dedim deme. Dedim deme. Okay. Dilim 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 olasan dedim deme. Dilim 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 olasan dedim deme. Okay. Dilim dedi. Dilim dedi. Ben demirdim, dindirdiler mi? Ben demirdim, dindirdiler mi? Aaaa! Ben demirdim, dindirdiler mi? Ben demirdim, dindirdiler mi? Dindirdiler ki? Ben demirdim. Ben demirdim. Dindirdiler mi? Dindirdiler mi? Aha! Now stand up for your mother, near and dance. They want to see you dance. How you do that? They want to see you dance. They want to see you dance one more time. Come on, yeah. Village. They say, what is your mom name? Come on. You look good. Village, my mother. Village, stand up and dance for my followers. They say for the followers, for real. Okay, where are the music? They just okay. Oh. Are you ready? Ready. He said, are you ready? Okay. No khutum kismis. Okay. Pustan gaitan oglam. Cederaram, cermaram. Gelmedim, gelmeni gaytar oğlan. Kızıl külü pişmişem, üstünde and içmişem. Kızıl külü pişmişem, üstünde and içmişem. Gözellerin içinde tehce seni seçmişem. Gözellerin içinde tehce seni seçmişem. Nokudum çişmişim, üstünde gaytar oğlan. Giderem, gelmedim, gelmeni gaytar oğlan. Nokudum çişmişim, üstünde gaytar oğlan. Giderem, giderem, gelmerem, gelmeni kaytar oğlan, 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 oğlan. Pencereni mıhladım, dalısında yukladım. Pencereni mıhladım, dalısında yukladım. Durdum, gördüm, yer yoktu, balıncın kucakladım. Nokudum, çişmişim, üstünü katan oğlan. Thank you, my mother. He said, thank you, my mother, thank you. Thank you, Sinova, thank you. Sinova. Ellerin ağrımasın bala. Allah ana ağrımasın. Allah bala görüm. Anağın bala pis gün göstermesin bala. Allah. Allah sen gör. Allah. Allah. Anağın tellerini özlük mesnuydu. Your mother hair is very good. Yeah. Mm. That's golden. That's why I get my hair. Feel me? Ha. Hörüp da hörüp. If I put water, my hair will curl up. Başa düşmüyorum ki ne dedi. Just water, it just curl. Ha, bülürüm da ne diyeceksin? Öyle bülürüm. Nova, Masa. Okay. Masa, what happened? Masa ne diyeceksin? Oh, wow. Masa mad at you, Hajar. You didn't say salam. Hmm. Sinova? Yeah. Please be hazard a few minutes. Okay. Kirvin is here. Kirvin. Oh, yeah. Bring Kirvin up. Bring Kirvin right now. Bring Kirvin. Okay. Please be hazard. Be hazard. Late. Sinova. I am Sinova. Sinova. I am Sinova. Sinova. My followers. Menana. Salam, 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 Masa, salam, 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 Lavinia, salam, salam, Sia, salam, salam, Sinova, my followers wait 15 hours for you. Mm. My followers wait 15 hours. No. Okay, I don't know. My followers wait 15 hours. Oh, excuse me. I'm sleepy. Sinova, you can. I'm working. You don't work, Sinova. You don't. Fusinetti.
Sultanani Sinova. Sooth. Yetim Galas. My son is asleep. Yetim Galas. No, Hajor. I'm working. I can't come in. I can't come in live. Sinova, you don't. Who's under that? You know what? You don't. I can't come in live every day. I'm in working. I can't come. Sinova, you come. You tell me. Okay. You communicate with me. Okay. And I work your program. Okay. No, but it is hard. It is hard. No, it's easy. No, khutum, kiss mission. No, my language isn't. Sinova, it's not. Sinova, no khutum, kiss mission. No khutum, kiss mission. Manana. No khutum shishmishin. No, please again. Please again. No khutum kishmishin. No khutum kishmishin. Oh. Aha. I fed it, Tony. Mashallah, mashallah. Back. Peritoni or peritoni? I peritoni. No ferit. Peritoni. Okay, continue. I peritoni. Back. No khutu. Perfect. Push down a guy, Tano Oklam. Sinova, I teach you this. You don't. Okay. Oh, okay. Please repeat. Again. Pustani kart no khudum. Kishmishim. No khutum kishmishim. Pushtana kaitan oglam. Nur khutum kishmishim. Again. No khutum kishmishim. Nur khutum kishmishim. Pushtana kai. Postani kai tanoglam. Tanoglam. Aha. Postani kai tanoglam. Aha. Okay. Aha. Oh. It is easy. You're very good. No khutum kishmishim. Postani kai tanoglam. You're very okay. Good this night, Sinova. You're very good this night. No. You're very good. I feel Tony. Giderim, gelmerim. Gelmeni kaytar oğla, nur khudum kişmişim. Püsteni kartan oğla, giderim, gelmerim. Gelmeni kaytar oğla. Bu taradari de sulor seni tara. Bu derde serdin derde, surlarla serdin derde. Mene ne? Bu taradari de, mene ne? Utara tarite sulor senitara. Pur derder serin derer. Surlar li serin derer. Sulo tati tatata. Menene?
Sulor Tari? Menene? Putara. Putara. Putara Tarite Sulor Sanitara. Putara Sarintara. Sulor Sarintara. Sinova. Sulor. No, no, no. Putara Tarite Sulor Sanitara. Putara Tarintara. Sulor Sarintara. Aha. Aha. Yavum zavum bavum zav yor vor mishan mi chera. Yordan barın badım can. Sinova, I want to make my followers happy, but you don't make my followers happy. My followers very sad. Excuse me. Please repeat. My followers very sad. Yardon Jawan Badam Jan. Your word mission me chera. Yardon Badam Badam Jan. Your bomb champion chera. You don't. Hold on. My phone is died. Hold on. Charge it. Charge your phone. I rate for you. Okay, please wait. Okay. It is okay. Yol don çavon badım can. Yol varmışam yer alma. Yavum zavum badım zab yor vor nişan mi çera. Masa yat mı galasın? Yavum badım zan kilo yarım badım zan. Sinova, I done this night. This night you're not good. You're not good this night. I done this night. No. I. Gittim be. Yetim qalmayasan səni. Mənim öz adamı özümdən qəşək gətirir. Öldüm ha Allah. Hocam bu bizə gərə balan burada. Kirvin, are you here? Saatimiz geçti daha. Süpürür mənim üzümə yetim qalmaq. Kurban kəsim sənə bala qızım. Atıfə bala. Yollar açıla durub gələ bala. Sinova. Sındırın kızlar, budaklarını. Sındırın kızlar, sındırın budaklarını. Kimsə nə deyə yetim qalasan, qələt eləyir.
Girim o yarın koynuna, öpüm yanaklarını. Girim o yarın koynuna, bana öpüm yanaklarını. You're not good this night, Sinova. You're not good this night. Sinova. Pete Sinova. Please come. You're not good this night. Sinova. You're not good. Please. You're not good this night. Okay, no, no. Now I am Hajar, you are Sinova. Okay, finish. Sinova. The followers want from me to repeat Sindirin Kızlar. Sindirin Kızlar, Sindirin Kızlar, Sindirin Butalarını. Sindirin Kızlar, Sindirin Kızlar, Sindirin Butalarını. Cinini nalili nodolun ombala. Girim o yarın koynuna bala, öpüm yanaklarını. You know what? Please learn. This song is very good. Sindirin kızlar, melan, nohudum, kişmişim, and your favorite song. Sindirin kızlar, nohudum, kişmişim, melan. Another. What? You know what? Yeah. Repeat. Armut ağacı haça bala. Armut ağacı hazala. Armut ağacı haça bala. Huh? Armut ağacı haça bala. Armut ağacı haça bala. Sinova. Be careful. Okay. Armut ağacı haça bala. Armut ağacı haça bala. Armut ağacı haça bala. Armut ağacı haça bala. Haça bala. Armut ağacı haça bala. Okay. Elim dolaştı saça. Elim dolaştı saça. Armut ağacı haça bala, elim dolaştı saça. Armut ağacı haça bala, ağacı... Elim dolaştı saça. Elim dolaştı saça. Elim dolaştı saça. Elim dolaştı saça. Hacar, my phone, 10%. Okay. Now pray and finish, okay? Okay. Allah. Repeat, you know. Allah, gizlin dertlerimizi derman eyle. Allah, gizlin dertlerimizi derman eyle. Allah, yüreğimizdeki hacetlerimizi beraber eyle. Allah, yüreğimizdeki, oh my God, it's again. Yüreğimizdeki dertlerimizi dertlerimizi derman eyle. Derman eyle. Allah, sıhhat beden ver. Sıhhat beden de. Nohoşluğu yer üzerinden götü. Nohoşluğu yer üzerinden götü. Balalarımızı sakla. Balalarımızı sakla. Ata anamıza sıhhat beden be. Ata anamıza beden be. Ama be, ama be. It is not free. Ata anamıza sıhhat beden be. Ata anamızı hadası zambi. Ölüp gedenlerimize rahmet ede. Dedene merhamet ede. Ölüp gedenlerimize rahmet eyle. Ölüp gedenimize rahmet eyle. Okey. Rahmet eyle. Rahmet eyle. Okey. Sevanlarımıza iş, hayat, pul getir.
sevgililerimizi birbirine yetir. Bizim bitirce yetir. Hamımıza toy kismet ele. Sen umanın özün, anasın, hanımı, balasın sakla. Asamla. Sen umanın özün. Sen umanın özün. Anası. Anası. Hanımın balasın sakla. Balasın sakla. Allah eş birbirine dert görsen. Allah eş birbirine dert görsen. Buradan uzak cenzali. Buradan utarı cenzali. Kendiler pence pence. Kendiler pence pence. Ölüm Allah'ın emri. Ölüm haram be. Ayrılık cenzat. Ayrılık cenzat. Ayrılık cenzadı. Ayrılık cenzadı. Allah heç birimizin aramıza ayrılık salma. Allah heç birimizin aramıza ayrılık salma. Allah askerlerimize, serbazlarımıza sıhhat beden ve düşmenlerimizin evin yık. Evi yık. Amin. Ya Rabbel alemi. Ya Rabbel alemi. Yaşasın. Yaşasın Azerbaycan. Yaşasın Türk Milan. Yaşasın Traktör. Yaşasın Sinova, Yaşasın Hacer Ana, Yaşasın all followers. Okay. Okay. Yaşasın. Yaşasın. Sinova's family. Yes, Yaşasın Sinova family. Sinova's mother, Sinova's wife, Sinova's son, and all families. Thank you, Sinova. Thank you. I love you. My followers love you. See you later. Miss you. Good night. Good morning. O da səhərdir bə. Yaxşı başınıza dönərəm. Allah hamınızı saxlasın. Yaşasın Məhsa, yaşasın mənim qızım Atifə, yaşasın bütün burdakı hünərmətlər, Əhəd ağa Cəfərini görürəm. Məhsa balam özü hünərmətdir. Yaşasın bütün dühdürlər, pərəstarlar, karigərlər, karimətlər. Xanımlar ki evdə işləyirlər. Qurban olum hamınıza. Bütün sənətkərdar, nəccardan, ondan sonra nə deyim, dəmirçidən, mekanikdən, hamısı. Allah hamımızı qorusun, bala bu noxoşluqdan uzaq eləsin. Noxoşsuz olsa xəstəxanalarda, bimaristanlarda. Allah özü əlin səhsin, şəfa versin. İnşallah, inşallah tezlikdə qoyunanın getməyini bahəmlikdə. Ceşni tutaq, yığışaq bir yerdə, çalaq, deyək, oynayaq, gülək. Allahın köməkliyindən bir dənə də dub eləyim, küsənləri Allah özüm barışdır. Yaşasın Mehdi Nəhali, yaşasın Əhbər Ağa İbəzadən də köşkəm. Hamımız yaşayasın. Yaşasın araşqatda işləyənlər araşqatdılar. Hə? Mekiyaclar. Qurban kəsim. Allah sizin də bu tutuğu səlamət eləsin. Allah hamımızı saxlasın. Allah köyüm, Yaşasın ağa məsum. Qurban kəsim, Mehdi Nəhali, başıvat olan. Allah səni də bizə çox görməsin. Bu koronalı günlərdə hamımız əlimdən yapışdı. Hamımız köməkli elədi. Bu cəmaəti o zaman çox köməkli elədi. Evdə qalsınlar, xoşluq çoxalmasın. İnşallah ki, xoş xəbərlə eşidək, ki biz dolu olsun. Bir dənə də mən söz deyəcəyəm, başınıza dönəm. Bir dənə də söz deyəcəyəm. Bizim şəhərimizdə bir dənə sefi iş gördülər. Bilmirəm, bahisdi, bahanısı kimdir? Kim bu işi görür? Ağaçları kəsirlər bizim şəhərimizdə. Qurban kəsim, ağa Mehdi Nəhali. Ağaçları bizim şəhərimizdə kəsirlər. Özü də nə ağaçlar? Çox qədimi ağaçlar. Bu ağaçlar ki, şəhərin tarixidir. Niyə kəsirsiniz ağaçlar? Əliyizi kəsir dəsin inşallah. Bu ağaçlar şəhərin tarixidir, şəhərin qidmətidir, şəhərin şinasnaməsidir. Niyə bunları kəsirsiniz? Mən bilmirəm kimdir bunlar bu işdir. Əkiz salmaqdan yoruluqlar, xəbərini qarlar, rəsanələr.
Ve sizin kulağınıza yetişmir, kulağınıza dəymir. Niye kəsirsiniz bunları? Ağacı o zaman kəsənlər ki, əvvəl yerinə ağacı əkələ, yetirə, gələ, onun yerini tuta ondan sonra. Bir də ki, ağac durub da yerində, niyə kəsirsən? Bir kəsirsən, bir də qurudursan. Xoyda, Xoy şəhərində. İndi gedəsən hansı Xoyun mötəbər peycilərinə, sayfalarına baxasan, görəcəsən orada bir dənə xəbər yazıb ki, Xoyda ağaçları kəsdi. Nə də qəşək rişəli ağaçlar, tarixli ağaçlar, Xoyun tarixi dilər bunlar. Şəhərin içində gözəl yerdə, gözəl ağaç şəhəri sahaya salıb şəhərin şinasnaməsi deyil. Mən heç ağzıma gətirmirdim, demirdim, deyirdim bəlkə başa düşələr. Amma mənim işim bu deyil ki, gələn burada xəbər deyəm. Mənim işim ayrıdır, xəbər deyənlərin yeri ayrıdır, sayfası ayrıdır. Amma da baxıram, görürəm, burdan geçməsə söz, bəziləri eşitmir. Ne niyəcəsiz de eləyin? Niyə kəsirsiniz ağaçlar? Neçə ildir Xoyda kəsirlər ağaçları? Dövrədən kəsirlər, aparırlar, satırlar. Allah lənət eləsin bundan, basifan. Ya Xoylu dəyirsiniz, ya təsibiz yoxdur, qeyriyyətiniz yoxdur şəhərin. Ağacda kəsərlər, gəlin gedin gön xalxın məlməkətlərində ağacına ne? İndi apartmanlara ağaç dırmaşdırırlar, sel gələndə saxtamanlığa aparmaq. Ağaç bir dənə şəhərin tarixidir, dişəsidir. İndi ki, hər harda gördük, ağaç yoxdur, gəl ağaç əkəsən. Bir belə sel gəldi, dağıtdı, götdə apardı, ağaç yox idi ona görə. İlişibsiz şəhərə nəşid var, dağıtdı, apardı şəhər. Xoşuz gəlmiş şəhərdən siz xoş gəldiniz. Şəhər durub yerində ağacından nəşid var. Bu dəfə ad aparmadım, bu dəfə heç kəsin adını aparmadım, demədim kim kəsir, kim aparır. Gələn dəfə yap bir abırçılıya birə deyəm. Biz sizin şəhərinə nə aşıq var? Xoşuz gəlmi, xoş gəl. Bilmirəm aparlar, satırlar, neynirlər. Sonra səhsi çıxacaq da. Bir zaman deyəcəklər, filankəsin əmnə qədər ağac kəsdi, satdı, götdə apardı əmnə ilə. Və indi qulaq alsında, kimdir bunlara yetişən? Şəhərdə kim yetişər ağacın kəsməyinə? Mənə demirsiniz ağacı kəsmək, yəni qətri kimin adam öldürmək kimindir? Əgər qanunudur işiniz, gəlin cəmaatı şəkkidən, cümandan çıxaldın. Deyin ağa, dəstur budur, indi gərək bunu kəsələk, bu quruyubdur, xarab olubdur, zərər vırır birən yerdə. Yox, anlamısan kəsirsən, gələt eləyirsən kəsirsən. Baş çəkən kimdir bunlara? Və kimə şikayət eləyəcək ki, yəni deyin gedək şikayət edək. Bax, qədimdən deyiblər, ağacı kəsmək adam öldürməkdən pis de adam. Şinasnaməsi var ağacı. Yerindən duran bir ərdə götürür, düşür ağaçlanacaq. Allah bilir, hansı pullu, hansı əl başına yetişən, hansı qudrətli adam deyib, bu ağaç mənim mizahımımdır, tuşanımın qabağını kəsir. Bilmirəm ki, mənim neçə alıb xır qoydu yerə, başınıza daş salıb. Avtaba götdü, şəhərin içində də əl çəkin çıxın gedin nə və? Başınıza dönənim, bala, qurban kəsir. Özünüzdə miyat olun, səlamətliyin yerin heç də verməz. Allah hamımıza səlamətlik versin, hamımıza dua eləyirəm. Məni də dualarınızdan unutmayın, başınıza dönən. Bir də bunu deyim, belə fikir eləməyin, mən sizdən ayrıyam, mən sizdən udada durmuşam, mən sizdən bətər adamam, mən də sizin payızam. Siz də çörək yiyirsiniz, mən də çörək yiyirəm. Siz su içirsiniz, mən də su içirəm. Adamların ta adam kimi bir şeyəm də, və mən də. Həddən anan olanda nə olur?
Mənim də sizin dualarınıza falan ihtiyacım var. Ondan sonra mənim də özümə görə müşkilatım var. Ondan sonra dərdim var, çorum var. Sizə deyirəm dua eləyin, ürəkdən dua eləyin, başınıza dönəm. Hə, çoxuzdan da aşağıdayam mən. Sizin hamınız mənim başımın tacısı. Qurban kəsim sizə. Dua eləyəndə ürəyiniz dolanda, namaz üstündə qabaqdan məhərrəmlik gəlir. Bir də gedirsiniz bir mərasimə zada, orada roza oxuyursunuz, dua eləyirsiniz. Məni unutmayın, başınıza dönəyin. Qurban kəsim hamınıza, hamınızın əl-ayağınızı öpürəm. Allah hamımızdan razı olsun. Qurban kəsim gözlərinizin kiləsinə. Hə, Allah istəsə, Allah ömür versə, ləyaqət versə, inşallah sabah da olacaq. Çalışıram bəlkə məhəlləmləyəcəm gündə canlı ola. Olmasa da sizə böyüklüdə bağışlar. Hə, inşallah məhəlləmli, bərnamələmiz tətil olacaq. Əzadarlıq eləyəcək mən də sizinlə bərabər. Ondan sonra inşallah görək başımıza nə gəlir. Əgər bir xassa, bir bərnamə olsa, bir iş olsa, üstorilərdə inşallah xəbər verəcəyim sizə. Qurban kəsim hamıza. Sağ olun, şad qalın, şad yaşayın Allahın amanında. Qurban, mən də geyim aşım içimdə. Xuda hafiz. Xuda hafiz.